Haber verdiğimiz gibi Rusya'nın Karabağ'daki sülmeramlı kontingentine General-Mayor Andrei Volkov yeni komandan tayin edilip. Ahares haber verir ki General-Mayor Andrei Volkov Rusya'nın Kastrama vilayetinde Ali Hərbi Komandanlıq Kimyevi Silahlardan Müdafiə Məktəbində təhsil alıb. Şimali Qafqaz Sərbi Dairəsinin qərargahında xidmət edib. Volkov 1986-cı ildə Əfqanistanın Kündüz şəhərində zabit kimi xidmətə başlayıb. Əfqanistanda xidmət etdikdən sonra Andrei Volkov Grozna ətrafında yerləşən özü yeriyən artilleriya alayında xidmətə başlayıb. 201-ci motoatıcı diviziyasının və Baqlan əyalətində Pulixumridə yerləşən motoatıcı alayın komandiri olub. O, bir müddət Cənub Hərbi Dairəsinin radiasiya, kimya və bioloji müdafiə qoşunlarının rəisi vəzifəsində çalışıb. 2000-ci ildə ona müddətdən əvvəl polkovnik hərbi rütbəsi verilib və şücayət ordeni ilə də təltif edilib. Andrei Volkov 2017-ci ildə Suriyada xidmətə göndərilib. Azərbaycan ərazisində müvəqqəti yerləşdirilmiş Rus sülhməramlarının keçmiş komandanı Rüstəm Muradovun müavini vəzifəsini yerinə yetirib. Bugün isə o, general-leytinant Gennadi Anaşkinin yerine Rusya'nın Qarabağ'daki sülh məramlı kontingentine yeni rehber təyin olunub.